Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva sentyabrın 18-də Biləsuvar rayonunun Əlabad kəndində Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun ailəsini ziyarət edib. Əvvəlcə milli qəhrəmanın döyüş yolunun, vətənpərvərlik, qəhrəmanlıq nümunəsinin gənc nəslə aşılanması üçün şəhidin doğulduğu kənddə yaradılan ev muzeyinə gələn Leyla Əliyeva burada Mübariz İbrahimovun şəxsi əşyaları, onun həyat yolunu əks etdirən eksponatlarla tanış olub. Daha sonra Mübariz İbrahimovun ailəsinin yaşadığı evə gələn Leyla Əliyeva Azərbaycanın milli qəhrəmanının atası və anası ilə çay süfrəsi arxasında söhbət edib. Məlumat üçün qeyd edək ki, Mübariz Ağakərimoğlu İbrahimov 1988-ci il fevralın 7-də Biləsuvar rayonunun Əlabad kəndində dünyaya gəlib.